Təlim məşq uçuşları keçirən zaman qəzaya uğrayan Hərbi Hava Qüvvələrinin MiG-29 təyyarəsinin pilotu polkovnik leytenant Rəşad Atakişiyev dəfn edilib. Big Az xəbər verir ki, dəfində mərhumun yaxınları, ailə üzvləri, Müdafiə Nazirliyinin rəhbərliyi və şəxsi heyət iştirak edib. Vida mərasimindən sonra Rəşad Atakişiyev 2-ci Fəxri Xiyabanda torpağa tapşırılıb. Dəfn mərasimində mərhum Rəşad Atakişiyevin xanımı danışıb. O bildirib ki, uşaqlarını Rəşada layiq böyüdəcək. Rəşadın yadigarlarını, iki övladını vətənə və ona layiq böyüdəcəm. Pilotumuzun xanımı deyib.